Kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə Aytacı restoran yanında 5 mərtəbəli binanın 5-ci mərtəbəsində bir otaqdan 2 otağa düzəlmə mənzillə tanış edirik. Mənzilimiz ortadır. Bir otaqdan 2 otağa düzəldib. Kupçası da var. Qonaq otağı, kuxna studiya, belə bir qonaq otağıdır, həm də mətbəxidir. Göstəririk. Sol tərəfdə də belə bir geniş yataq otağı var. Göstərir yataq otağında. Evimiz təmir edildi. Gördüyünüz kimi. Giriş qapısıdır, göstərdik. Bura kladovkasıdır. Baxın, kladovkadır. Eşyaları yığıblar. Bu da sanitar qovşağıdır. Yerləşdiyi yer Xırdalanda, mərkəzdə Aytacı restoran yanında. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində bir otaqdan 2 otağa düzəlmə mənzil. Kupçası var. Sizin əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.